Milli Qvardiyasının xüsusi təyinatlı döyüşçüləri Donetsk vilayətində işğalçı Rus ordusunun mövqeyinə hücum edib. Əməliyyat görüntüləri Telegram kanallarında yayılıb. Çaydan və meşəlik ərazidən keçən xüsusi təyinatlılar işğal altında olan yaşayış məntəqəsində düşmənin qərargahını hədəfə alıb. Atıcı silahlardan və qumbaralardan istifadə edən Ukraynalı döyüşçülər qərargahda olan və qaçmağa çalışan düşməni məhv edib.